Sənə ver qoysun da çəkək. Hədi nə yaxşı. Oradan eşitə sildir. Əzdan görüb 1-2-4-5-6-7-8-9-10. Yəni, yəni, yox, açın, açın. Açın, açın. Açın, açın. Açın, açın. Açın, açın. Açın, Hoş gelsin soruları. Şimdi sen versinle. Kardeş. Saat 11 diye hepsi gelir. Saat 10 geçti. Daha başarılı. Üçte üçteye kalır. Ha, biz gelmesek siz gözlerdiniz. Gözlenmişsiniz. Hemen teşekkür ederim. Sen de sonra. Gelmesen olur. Tamam. Dostlar, bir dənə zəhmət olmasa rəylərdə yazardınız, görüntü, səs necə gəlir? Zorunuza nə getsin? Arxada günəş düşür, imkan vermir çəkməyə, keyfiyyətli. Oldu, çox sağ olun dostlar. 2-3 dəqiqə ərzində mətbuat konferansı başlayır. Canlı yayımızı uzaqlaşmayın kanalda. Dostlar, xahiş olunur, canlı yayını bəyənin, like edin, qoy daha çox insanın qarşısına çıxsın və görə bilsinlər. Mən əslində yerim var ki, yəni paylaşmağa ehtiyac yoxdur, sadəcə canlı yayını bəyənin, bəs edir. Yaxşı. 11 tamamdır. Canlı yayını çıxdı. Kim idi mikrofonları ver görək. Kimsə başqa mikrofonu var? Bunu da qoy da. Əslində həyatda eləsəydilər daha yaxşı olardı. Ekranı fırlatmamışdınız. Fırladım. Gidib belə baxırlar. Ekranı fırlatmamışdınız. Hadi.
Bu ev bulağı da yoktu. Xahiş onları canlı yayımı bəyənəsiniz. Dostlar, əgər jurnalistlərdən və səfirlik nümayəndələrindən başqa kimsə varsa, özünüz şərait görürsünüz. Yəni, gözəl anlar həyatda gözləsin, Məhvullah konferansından sonra mənim dostu hamıyla söhbət edəcəksiniz. Kırmızı kutlu gel yandı. Oradan kişi yandı. Fuad müəllim gəl, icazə verin Fuad müəllim, vəkil gəl. Fuad müəllim icazə verin. Fuad gəldi, Fuad müəllim. Məşmən saat parma. 9. Fuad müəllim gəl, göl verin. Tamam, icazə verin. Əsas sünnətsiz görüntü yaxşıdır, yoxsa? Yaxşıdır, yaxşıdır. Sevinç, sen onu koymuşsan sen. Sen dedim ona nezaret eliyorum. Əziz dursan öldürəcəm. Telefon biraz arxaya verə bilərsiniz? Sevab, ay sevin. Telefon biraz arxaya verin. Əziz dursan öldürəcəm. Siz onu çəkirsiniz, söz verin. Ay, onu çəkəndə bir şey deyirsiniz. Əli, başlayın. Gəl, sanan bəy, gəl. Mənim başlayırsan? Mən səndən fəxri verim. Başlayırım. Mənim başladı. Yox, başladı. Əziz başlayırsan? Söyün əzizi. Sakit, canlıdır. Ha, başlayın. Deməli, ilk öncə bura gəldiyiniz üçün, bugün Məhfaz Kampansını yaddığı üçün, bugün jurnalistlərə, səfirlik işçilərinə, adi vətəndaşlara, siyasətdən anlayışı olan olmayan siyasətin içində olan, siyasətdən kənar olan insanlara öz təşəkkürümü bildirəm. Yəni, bu gün qallıqdır. Bu, mənim üçün problem yaratmaq, mənim üçün əlbəlif fəxirdir ki, bütün Azərbaycan xalqı görür ki, bu gün Mehman Hüseynov və mənim kimi insanlar bu ölkədə hansı şəraitdə mübarizəni aparırıq. Yəni, bu mənim evimdir. Hamı bunu görsün ki, burada mən yaşayıram, atı ocağımdır və düşün ki, burada mətbuat konferansı keçməyə çətinlik də olsa, bu mənim üçün şərəfdir və bunun yəni, sözlərlə başa salmaq bir dəsə çətinlik olacaq. Düşünürəm ki, mətbuat konferansı artıq başlamaq olar. Səbir işçilər. İlk öncəcəm ondan başlamaq istəyirəm ki, bu müddət ərzində, bu iki il müddət ərzində mən həbsxanada olarkən mübarizəmi həbsxanada davam elətdirdim və bu mübarizə mənim üçün çox baha başa gəlib. Niyə? Çünki bu illər ərzində mən ən əsası öz anamı itirdim. Çox şübhəli məqamlar altında. Bu müddətlər ərzində mən ailəm belə deyək ki, dağılıb atam bir yerə, qardaşlarım birini bilirsiniz ki, Emin Hüseynov Parisdədir, biri hərbidə idi, Naxçıvanda anamı itirmişəm və bu itkilərə baxmayaraq mən çalışırdım ki, ayaq üstə durum,
insanlara, Azərbaycan xalqına göstərdim ki, mən möhkəməm və mübarizəni davam elətdirirəm. İndiki dövrdə mən hal-hazırda indi həbsdən azad olunmuşam. Bütün hadisələrdən deməli xəbərimiz var, nələr olub. İlk öncə mənim bu gün azadlıqda olmağımın səbəbləri və səbəbkarlarına mən böyük təşəkkür bildirmək istəyirəm. Bu ilk növbədə Azərbaycan xalqıdır. Azərbaycan xalqı bu mən çətin vəziyyətdə olan həbsxanada azadlıq eləyəndə mübarizəni aparanda onlar mənim yanımda olublar. Azərbaycan xalqından əlavə olaraq deməli Avropa parlamentinin üzvləri, deputatları, Amerika senatları, Avropa qurumlar, yerli qurumlar, yerli təşkilat. Eyni anda mən deməli Bakı İstintaq Təhsilxanasında izləyərkən mənimlə birgə həbsxana yaşayan digər siyasi məhbuslar İlkin, Rüstəmzadə, Bayram, Məmmədov, Qiyas, İbrahimov və digər dostlarım mənimlə bir yerdə azıq aksiyası keçirirlər. Başqa deməli Musavat Partiyasının gələr yaxında mənim dostlarım, jurnalist dostlarım, əqdə dostlarım, onlar da mənimlə mənə dəstək olublar. Açdığım aksiyona borçluluqlar. Və əlbəttə ki, buradan siyasətçilərə, siyasi partiyalara, Milli Şuraya öz təşəkkürümü bildirirəm ki, miting təşkil eləyiblər və həmin mitinglər bildiyiniz kimi minlərlə belə deyək də, o həmin mitingdə siyasətdə uzaq adamlar da var idi və bu çox gürur verici idi ki, bu prosesə biz gözləmədiyimiz adamlar da qoşulub. Həmin miting təşkilatçılarına dəstək verən Müsavat Partiyasına, Real Partiyasına təşəkkür edirəm və ən böyük təşəkkür əlbəttə ki, Azərbaycan xalqına və jurnalistlərə. Jurnalistlərə ki, hansı ki, çətin durumda baxmayaraq da Azərbaycanda söz azadlığı, mətbuat azadlığı biraz çətin durumdadır. Demək olar ki, bütün azad mətbuat qalmayıb Azərbaycanda və qalan 2-3 müstəqil düzünü deyən, düzünü çəkib yayan jurnalistlərin mən belə deyək də, həbsxanada çətinlikdə olanda onların dərdini mən bildim ki, yəni 200 nəfər də qalsa yaxşı ki, o durumda yəni həmin var idi. 2 il müddətində mən həbsxanada nələr olub o barədə danışmaq istəmirəm. Əsas məsələ odur ki, bu 2 il müddətində mən öz anamın və düşünürəm ki, o anamın itkisi mənim və qardaşımın, xaricdə olan qardaşımın qisasını almaq üçün bunu ediblər. Necə ki, mənim iş yoldaşım, mənim rəhbər etdiyim Departamental Azadlıq və Təhlükəsizlik İnstitutunun əvvəlki direktor Rasim Əliyevin şübhəli ölümü və bunlar əslində mən düşünürüm ki, anamı itirəndən sonra həbsxanada biraz vəziyyət başqa cürdür. Mən düşünürdüm ki, artıq mən çökəcəm və amma gözləntilərim mənə doğrultmadı. Mən gördüm ki, mən çox güclüyəm və öz mübarizəmi davam elətdirdim həbsxanada, möhkəm ayaqda durdum və belə deyək ki, bu çətinlik ola-ola, baxmayaraq ki, mən anamı itirmişəm, həbs müddətimin, qeyri-qanuni həbs olunduğum müddətimin sona çatmasına 2 ay qalmış Azərbaycan hökuməti mənə təzə bir sürpriz hazırlayıb və mənə qarşı yeni provokasiya, yeni cinayət işi qaldırıb. O barədə deyəcəm, nələr baş verib bu son 2 ay ərzində. Jurnalistlərin suallarına cavablandıracam. Mən əsas olaraq bildirim ki, deməli həbsdən çıxan günü 2 mart
evə qayıdarkən, bəli, jurnalistlər burada mənə 3-4 saat gözləyib, onu mən dəyərləndirməliyəm mütləq. Amma jurnalistlər də mənə başa düşməlidir ki, mən 2 ay ərzində insanlar, adi vətəndaşlar, jurnalistlər, beynəlxalq təşkilatlar öz gücünü çöldə göstərərkən, həmin o gücü, həmin o təzyiqi mən içərdə 2 qatını mənə, deməli, Azərbaycan hökumət tərəfindən o zərbələr oldu və mən o zərbələri dözməliydim. Çünki mənim mətbuata, azad mətbuata çıxışım yox idi, internetə çıxışım yox idi. Azərbaycan telekanalları bilirsiniz ki, düzgün informasiyaları vermir və telefon çətinliklərim var idi. Bunlar hamısı kriteriyalar, bunlar hamısı çox ciddi, belə deyək də, bunlar həbsxana üçün vacib kriteriyaların biridir. Mən evlə danışamırdım, mən rahat çıxıb qardaşımla danışamırdım, düzgün məlumat alamırdım və mən bilmirdim ki, çöldə nə baş verir. Ona görə mən o 2 mart azadlığa çıxanda bəzi jurnalistlərə dedim ki, mənə vaxt verməlisiniz ki, 2 gün ərzində mən araşdırım. Görüm, sosial şəbəkələrdə mənim haqqımda nə yazıblar? Sosial şəbəkələrdə mənim haqqımda hansı şərb böhtan kampaniyaları olur? Mənim altından hansı informasiyalar yayıblar? Mənə, deməli, ictimai adamlardan, kimlərdən dəstək olub. Onları araşdırmalıydım ki, mən başa düşürüm ki, indiki durum nə yerdədir və ondan sonra öz qərarımı verdim. Və bu 2 gün ərzində mən araşdırmalarımı davam elədim. 2 gün ərzində bütün sosial şəbəkələrdə yazanları, mətbuatda yazanları, mitinqdə baş verənləri, rayonlarda mən gördüm ki, vətəndaşlar ayağa durub mənə dəstək olublar. Onlara öz təşəkkürümü bildirəm. Yenə də bildirəm ki, siyasətə aid olmayan insanlar bu prosesə qoşuldu və bugün bu səylərin, bu mübarizənin nəticəsidir ki, mən bugün azadlıqdayım. 2 ay, siz tərcümə edəməksiniz, yoxsa mən davam edirəm, sonra nəticələ siz tərcümə edəməksiniz. Davam edə sonra. Tamamlayıb. Deməli, yəqin, əsas bura siz yığışıbsınız ki, biləsiniz, bu 2 ay ərzində mən nələr keçirmişəm və mənim başıma nələr gəlib həbsxanada, onu bilmək üçün və Azərbaycan xalqı da bilməlidir ki, mən hansı vəziyyətdə, çətinlikdə ola-ola mən bu hökumətlə mübarizə aparmışam, onu indi bildirəcəm. Əsas, indi hamı bütün jurnalistlər maraqlanır ki, hadisə ilə bağlı ki, mən ədliyyə işçisinə qarşı güya ki, xuliqanlıq eləmişəm. Yəni, məni tanıyan, Azərbaycan xalqı normal düşünən insan başa düşməlidir ki, mənim həbsimə, o yenə də bildirəm ki, mən əvvəlki həbsim də qeyri-qanuni idi. Amma mənim həbsimin sonluğuna 2 ay qalmış, ağlı başında olan insan heç vaxt, heç bir provokasiya gedə bilməz idi və özünə artıq problem yaratmazdı həbsə yaxın müddətdə. İndi yəqin suallar olacaq ki, bəs bu hadisə necə baş verir? O hadisə ilə bağlı onu bildirmək istəyirəm ki, hadisə ümumiyyətcə baş verməyib. Yəni, siz əgər soruşacaqsınız o hadisə necə baş verir, mən sizə bildirəm ki, o hadisə baş verməyib və ona görə də bu barədə mən sizə heç nə deyəmək. Çünki hadisə baş verməyib, mən apardılar cəmiyyət təhsilxanasına, saatlar keçir, prokuror itiramçı gəlir. Və bildirir ki, ədliyyə işçisi, həbsxana müəssisəsinin işçisi həstəxanaya düşüb və bu ölür. Yəni, belə deyək də, yuxu kimi idi. Mən heç vaxt gözləmirdim ki, gözləyir məsələdə ki, həbsinin axırına yaxın mənə belə bir sürpriz gözləyir. Yəni, amma bu qədər, belə deyək də, bu qədər iyrənc şəkildə, bu qədər çirkin şəkildə gözləmirdim. Yəni, ən azı heç olmasa hadisəni süni şəkildə yaradıb, bir təşkil eləyərdilər və mən başa düşərdilərdim ki, yəni, mən heç olmasa nəsə, hansısa bir təxribata uydum. Amma
bu mənim üçün çox pis təsir elədi. Çox pis təsir elədi və nə oldu onu bildirəcəm. Deməli, əvvəllər də siyasi məhbuslara qarşı bildiyiniz kimi, əsas yəni, dediklərim bu olacaq. Bildiyiniz kimi, əvvəl də siyasi məhbuslara qarşı o cəzanın sonuna yaxınlaşana yaxın onlara qarşı təxribatlar olur. Bu Məmməd İbrahimə qarşı deməli ona yerinə biz atıblar. Əli İnsanova qarşı bu hadisə baş vermişdi və digərlər. Problem ondaydı ki, mən düşünürəm ki həmin insanlar bəlkə vaxtında düzgün qərar atmayıblar deyə mənim bu mənim başıma da bu hadisə gəlib. Və həmin an haçan ki mənə qarşı bu haqsızlıq baş verib, mən özümə qərar verdim ki bu məsələdə mən öz mövqeyimi artıq sərtləşdirməliyəm. Həmin anda deməli prokuror ittihamçı gəlib mənə bildirəndə ki Mehman Hüseynov cinayət işi açılıb və bundan sonra 7 ildən 12 ilə kimi azaldılma məhdudlaşması gözlənilir. Yəni, həmin an mən bildirdim ki, yəni, mübarizənin ən sərt, yəni, ən çətin bir imzasına atdım. Mən bildirdim ki, mənim cəzama 2 ay qalıb. 2 ay, yəni 2 mart tarixi mənim üçün çox önəmli bir tarix olacaq. Ya mən öləcəm ki, yəni bu yolda mən öləcəm ki, sabah digər siyasi məhbuslara qarşı bu çirkin kampaniya, bu haqsızlıq olunmasın. Yəni, onlar başa dərk edirlər ki, mən öz mövqeyimdə ciddiyəm və buna da axı kimi gedəcəm. Mən bildirdim ki, azlıq aksiyasına ölümcü aksiyasına başlayıram. Ölümcü aksiyası odur ki, quru azlıq aksiyası. Yəni, nə qida, nə yemək, sudan belə imtina etmişdim. Suda, yəni, o mənim üçün çox önəmli bir qərar idi. Mənim üçün, yəni, mən onu ona görə eləmədim ki, mən həbsdən qorxurdum. Qorxan insan, yəni, həbsdən qorxan insan heç vaxt bu, belə deyək də, bu, mənim fəaliyyətində məşğul olmazdı və eləməzdi nazirlərin. Deməli, belə deyək də, qeyri-qanuni mülklərini araşdırıb, korrupsiyoner məmurların qeyri-qanuni mülklərini araşdırıb, sözün düzünü deyib, Azərbaycanda baş verən reallıqlarını çəkib, efirə göstərməzdir. Yəni, əgər mən onları çəkib cəmaat Azərbaycan xalqına təqdim eləmişəmsə, bu o deməkdir ki, mən gözümə bütün çətinlikləri gözümə almışam. Lakin bu hadisə mənim üçün yəni, prinsipal bir məsələ idi. Ölümlə dirim arasında mən qalmışdım. Yəni, mən yenə də öz mövqeyi bildirdim. Baxmayaraq ki, valideyimi itirmişəm, bu ikinci zərbə idi. Və bu ikinci zərbəni mən belə boş buraxmazdım. Buraxmayacaqdım da. Nəticədə mən azlıq aksiyasına başladım. Bura azlıq aksiyasına. Ondan sonra artıq dönüş onda oldu ki, bu məsələ ictimailəşib, jurnalistlər tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən Azərbaycan xalqı gördü ki, bu artıq qırmızı xətti tapdalayıb o tərəfə keçməkdə. Yəni, bu hadisə onu nə tərəf bildirim? Bu hadisə, yəni, Azərbaycan xalqı da əmin idi və 100% əmin idi Mehman Hüseynov qarşı bu addım niyə atılır. Yəni, səbəblərdən biridir ki, bunlar bunu niyə eləyib. Ona görə Azərbaycan xalqı bu çətin durumda öz sözünü dedi. Və biz bu gün də sübut elədik ki, Azərbaycan xalqı həqiqətən də mübariz bir xalqdır. Bu xalq yatmır. Bu xalq bütün proseslərdə öz mövqeyini bildirə bilir. Necə ki, mənim məsələmdə mövqeyini bildirdi. Deməli, azı aksiyasına başladım, ondan sonra çətinliklər oldu, hüsumu itirdim, sonra ayaqdılar və s. Yəni, o iki ərzində böyük proseslər gedir. Mən Bakı İstintat Təhsilxanasında olarkən. Və
bu mübarizənin nəticəsidir ki, mübarizənin sonu onda oldu ki, o saxta cinayət işi deməli xitam verildi. Və mən bu gün azadlıqdayım, jurnalistlərin qabağında açıq, rahat müsahibəni verə bilirəm. Suallarınız olacaq, bütün suallarınıza açıqam. İki ay, mən onu demək istəmirəm orada nələr baş verib. Çünki elə şeylər orada baş verir ki, onu ictimai təqdim etmək düzgün deyil. Çünki əhəmiyyətsiz bir şeylərdir mənim üçün. Amma elə şeylər var ki, onu demək mütləqdir. Onu yəqin suallar arasında o hissəciklər deyiləcək. Və yəni, əgər sualınız varsa, buyurun, verin. Mən o iki ay ərzində nələr baş verib, onu artıq belə deyək ki, bu müsahibənin ikinci və ən maraqlı yerləri olacaq düşünürəm. Mən üzr istəyirəm, orada səfirliklərin nümayəndələri vardı, qapının ağzında qaldı. İndi əsas yəni, bu tərcümə ilk növbədə onlara yönəlik. İndi nə qədər darısqal olsa da xahiş elərdik, onlara imkan yaradılsın. Biz özümü tərcümə edəyəm. Verə bilərik suallar, yoxsa? Tərcüməçiləri var burada, elə eləyə. İngilizcə tərcümə olur. İngilizcə tərcümə olur. Səfirliklərin nümayəndələrinə imkan yaradın. Bax, bayraq, biz dediyə yalnızdadır. Ehtiyac yoxdur, əgər vaxta görə nəzər alırsaq. Hamısını çatdırdıq. Allow me to first welcome you to this press conference, which I'm hosting here in my father's house. And this press conference is definitely the sign that I am here, I am alive, and I do continue my battle. I am proud to host this press conference here in my father's house in order to show to the others the conditions we have to live in and work in as well. As you know, I spent 2 years in prison, but during this period of time, I continued my struggle. However, it came at a very high cost. You know very well that I lost my mother, and she passed away under very strange circumstances that raised a number of suspicions on our side. Today, my family remains scattered. My brother Emin lives abroad. Another brother of mine is in military service in Nakhchivan. My father is not here, but I did not give up and I decided to continue my struggle. You know very well what happened in prison over the past 2 months when I had to launch a hunger strike. And I would like to express my deep gratitude and to say high words of appreciation that would be addressed to the people of Azerbaijan in the very first instance. They were beside me. In addition to the people of Azerbaijan, I would like to thank members of the European Parliament, as well as US Senate, and a number of international organizations, including Amnesty International, as well as the Council of Europe, and local institutions, who always kept a vigil eye on my case. Particularly when I experienced a very difficult period of time in Baku Detention Center, where I launched and continued this hunger strike. You know very well that I wasn't alone. I would like to thank other political prisoners, particularly Ilkin Rustamzadeh, as well as Giyas Ibrahimov and Bayram Mamadov, who always supported what I was doing. People from Musavat also joined me. My friends actually showed solidarity. The council expressed their strong support to me. And you know very well that they had a massive rally that was attended by thousands of people. I'm talking about thousands because that was a major sign of pride we all enjoyed. People who were involved in politics, people who remain outside politics, people who are aware and remain unaware of politics showed their interest in that rally. Musavat and real parties also supported that rally. We are here in order to raise our voices, voices that are important to highlight the importance of freedom of speech and press in this country because
both these freedoms are currently in a very difficult situation. There is almost no room for free press in this country. There could be a couple of impartial media outlets as well as journalists who I will always be indebted to, for they always covered my case. They always kept my case in the midst of their attention. Yes, I spent 2 years in prison, and these 2 years, as I already said, came at a very high cost because I lost my mother. And I do believe that her death could be a sign of revenge against me as well as my brother. But that wasn't the only case. I am so regretful. You know very well that my friend Rasim Aliyev, the former head of RATI, or the Institute for the Freedom and Security of Reporters, also got killed under very, very strange circumstances. And upon the loss of my mom, I decided I wouldn't give up. I would continue my struggle, and I should be very strong to stand on a very firm footing. Yes, the first arrest of mine was illegal, as you know, but just 2 months ahead of my release, I faced new charges, and that was a major blow to me. I knew very well I was supposed to be set free on March the 2nd, but 2 months before that, I received a very stern ordeal from the authorities of Azerbaijan. I know very well that when I was set free on March the 2nd, journalists were here. They waited for almost 3 to 4 hours before seeing me. Sorry for that, but as I explained to you, I had to gather and glean information about the coverage of my case in social media. I wanted to know who was writing what in support of me, against me. And as you know, those 2 months at Baku Detention Center came as a nightmare, because literally I didn't have any access to free media. I couldn't get connected to the internet. I didn't have access to a mobile handset. And those are very important features for everything, given that the person has to wait for almost a couple of months before being released. I was just sent to a solitary cell in the prison, and then a prison officer actually visited me in that solitary cell, saying that I actually attacked another prison officer, and that prison officer is hospitalized and is dying in a very dire situation. I was shocked. I waited for such kind of surprises on the side of the authorities, but I couldn't believe and I couldn't expect that this surprise would really come in such a disgusting way. As a matter of fact, I did not do anything, but I was accused again. And at that time, I said, this is a new blow to me, and I have to be very, very strong in order to withstand this new wave of accusations. Probably the previous political prisoners, particularly Mehmet Ibrahimov or Alain Insanov, who might have faced such provocations, did not act in a proper way. And I told myself, okay, the prosecutor is visiting me. The prosecutor is warning me against a new period of 7 to 12 years would be imprisonment following this criminal case. And I said, I should make a very decisive decision. Never give up. I have 2 months before my release. The date of release was clearly known. It was March the 2nd. And I told myself, okay, I have to stand or die. I will launch a hunger strike.
and this will be up to the fatal end. I will deny any food, including water. This is what I did in order to defend myself, and not just myself, in order to prove to the government and authorities of Azerbaijan that was a turning point, the point at which they should have understood that there wouldn't be any room for them to put other people in such situation. That was my point of no return. I was quite aware of the fact that I was crossing the red line, but I had to do. Sen başla. Sonuncu qaldı, əsasınlar qaldı. So, why am I here? As you know, I am Hüseynov. I'm following actually the action of the international community against those new charges that were against me. I would say that the government actually dropped this criminal case. So I'm here, free, in front of you, and I'm ready to answer your question. Deməli, mətbuat konfransın ikinci hissəsi mənim üçün əsas hissəsi budur. Yəni, əvvəlki hissəsi ümumi bir bilgi idi ki, çünki, yenə deyirəm ki, siyasətdən uzaq insanlar da bu prosesdədir və onlar bilməlidir ki, mən niyə həbsdəyəm və mən bu mübarizədə hansı itkilər olub, onlar bilməlidir. Əsas nə baş verir? Deməli, bu iki ay ərzində mənə qarşı provokasiya olunub, mənə qarşı saxta ittiham irəli sürünüb ki, güya mən pensiya xidmətinin işçisinə qarşı zorakılıq, zor tədbir ona qarşı xuliqanlıq eləmişəm, ona zərbə yetirmişəm. Və bu məqamda mənim üçün əsas bu proses mənim üstümdə qurulması deyil. Mənim üçün əsas məqsəd o idi ki, sabah başqa siyasi məhsusun gəlməsin deyə mən qərara gəldim ki, hansısa bir ciddi addıma atmalıyam. Və bu addım ondan ibarət idi ki, mən bu hökumət qarşısında nota verdim ki, mənim üçün bu ölüm ya dirim söhbət olacaq. Nəinki mənim digər siyasi məhsuslar üçün bu prinsipal bir məsələ idi. Çünki əgər bu dönəmdə mən bu hadisənin üstündən bu hadisəyə ciddi reaksiya verməzdim və düşünürəm ki, bu cür provokasiyalar sabah digər çətinlikdə olan digər siyasi məhsuslar ilkindir, bayramdır, Seymur Həzidir, qiyasdır və adını çəkmək digər siyasi məhkumlara qarşı da bu olunacaqdır. Mən vəkillərimi dəvət elədim həbsxanaya, onlara öz əl yazımı verdim ki, Azərbaycan xalqına, Azərbaycan cəmiyyətinə, jurnalistlərə o yazını göstərsin ki, Mehman öz qərarını verdi. Bu qərar ondan ibarət idi ki, ya mənə qarşı bu haqsızlıq aradan götürülməli idi və digər siyasi məhbusların başına bu hadisə gəlməsin deyə bu məsələ olmalı idi. Ya da ki, bu dönəmdə bu mübarizədə bir qurban olmalıydı ki, Azərbaycan dərk eləsin ki, sabah belə bir hadisəni başqa bir Azərbaycan vətəndaşına qarşı gətirməsin. Və mən aksiyasına başladım. Bildirdim ki, bu quru aclıq aksiyası davam eləyəcək. Lakin bildiyiniz kimi, quru aclıq aksiyası olur demək ki, nə su, nə yeməyi qəbul eləmirdim. İnsan aclıq eləyən insanlar başa düşür ki, bir gün ac qalmaq deməkdir. Ona görə, yəni onu çətindir indi video vasitəsilə insanlara çatdırmaq ki, bu aclıq nə deməkdir. Yəni, bu çox çətin bir prosesdir, çox çətin bir addımdır. Sadəcə bu addımın atırsansa ya axıra kimi getməlisən, ya da ki, getməməlisən. Mən qərar verdim ki, axıra kimi gedəcək, ta ki, haqsızlıq aradan götürülməyənə qədər. Aclıq aksiyasına başladım.
ayın 26-sından. İndi mətbuatda 2 gün mən araşdırdım, gördüm ki, mətbuatda nələr gedib, mətbuatda yəni kimlər mənə dəstək olub, kimlər dəstək olmayıb, kimlər öz mövqeyini bildirdi. Çünki bu dönəmdə mütləq idi ki, hər bir insan peşəsindən fərqli olmayaraq siyasətçi də ola bilər, mədəniyyət işçisi ola bilər, musiqiçi də ola bilər, rapçi də ola bilər, idmançı da ola bilər, yetim də ola bilər. Yəni peşəsindən və yaşayış tərzindən asılı olmayaraq mövqeyini hər bir insan mövqeyini bildirməli idi. Bildirməli idi və hamıya sübut olundu ki, çünki sosial şəbəkələrdə də bilirəm, bu ittihamlar var idi ki, Azərbaycan xalqı yatır, Azərbaycan xalqı biqəyinə yanaşır bütün proseslərə. Amma bu proses bütün vətəndaşların səyi nəticəsində biz gördük ki, Azərbaycan xalqı yenə də mübariz xalqı kimi qalır. Azərbaycan xalqı yatmıyor. Azərbaycan xalqı bütün proseslərdə var və bilir ölkədə nə baş verir və bilir ki, kimlər haqlıdır, kimlər haqsızdır. 26 dekabr 2018-ci ildə mən rəsmə bəyan elədim ki, mən aclığa basışıram. Ayın 30-u dekabr 2018-ci ildə mənim vəziyyətim biraz pisləşib, belə deyək ki, yuxumu itirmək üzrəydim. Deməli, Bakı İstintaq Təhsilxanasında həkimləri cəlb ediblər və bildiriblər ki, əgər mənə bildiriblər ki, əgər mən bu azıq aksiyasını dayandırmasam, məni zorla, deməli, sistem vasitəsilə yemək yedizdirib və bunu hansısa vasitə ilə çəkib ictimaiyyətə göstərəcəklər. Mən özümü yəni bu qədər alçaldılmış vəziyyətdə göstərməmək üçün mən qərara gəldim ki, yəni orada danışıqlar elə oldu ki, yaxşı. Yəni mən başa düşdüm ki, Azərbaycan xalqı artıq bilir ki, burada nə baş verir. İctimaiyyət bilir ki, həbsxanada mənə qarşı nələr olunur. Beynəlxalq təşkilatlar bilir. Mən gəldim ki, 2 mart 2019-cu ilə qədər ayaq üstə durmalıyam ki, mübarizəmi cəzamın sonuna qədər aparım, ayaq üstə olum və ona görə də mən başladım suyu qəbul etməyə. Yəni ancaq suyla ki, ayaq üstə qalam. 2 mart 2019-cu il tarixinə deyib ki, bu mübarizənin, bu prosesin sonunu, yekunu görüm. Mətbuatda gedirdi ki, mehman bir gün azlıq aksiyası keçirdi və s. və s. Bunlar hamısı yalandır və mən də əminəm ki, bunu Azərbaycan xalqı, jurnalistlər də, normal düşünən insanlar da başa düşür ki, bu, yəni indiki dönəmdə bu cür xəbərlər olmalıdır və olacaqdır. Yəni, bunun qarşısını almaq olmaz, çünki bunun həyat qanunudur. Yəni, sualları keçək və o suallar içində... Bir gün acıq aksiyası keçirmişsən? Bir də... Tərcümə edirlər orada, arxada tərcümə edirlər. Burada canlı yəni gibi çünki... Hər kəs çıxırı canlı zanırı. Arxada sizin diplomatlara tərcümə olunur. Xaricdən qulaq asanlara... Sonra presidentlə gəlir. Tamam, ifadə edirəm. Eyvə, qısaca... Qısa onda, yəni... Okay, briefly, the second part of my press conference is way more important. As I told you, I was on a hunger strike at Baku Detention Center, and I decided that my primary goal was to send a very clear message to the government of Azerbaijan that other political prisoners should not face such situation. I know very well that this decisive and reaction was very important for other friends of mine, particularly Ilkin, Seymour Hazik, Yas and Bayram were still there. This kind of injustice should have been ended, or there must be a victim to let the government of Azerbaijan understand that such practice should end. And I decided to announce my hunger strike on the 26th of December,
And 4 days later, on the 30th of December, my condition worsened. I was near getting passed out, and then the detention center arranged a team of doctors who told me they would actually give me food through injection, and then they will video it and show to the others that I'm not on a hunger strike. And then I said okay to myself, everybody in this country knows what has happened to me, so I should remain alive, I should stay on a firm footing up until March the 2nd in order to continue my battle. I know very well that there were some false news on the social media as well as in the press saying that Mehman was a hunger strike for a day, etc. No, I was actually drinking water, and I understand very well why this kind of news actually. Bunu sualları keçək bu jet dəqiq. 20 yanvar prezidentə adına müraciət. Ümumiyyətlə necə oldu bu müraciət yayıldı? 22 yanvarda ittiham götürüldü. Bəli. Mən düşünürəm ki, Azərbaycan xalqı məndən düzünü gözləyir və o düzünü də almalıdır. Necə ki, jurnalistlər, beynəlxalq təşkilatlar, sadə vətəndaşlar bunu bilməlidir. Və mən bu adət həyatlarını, yəni, gizli tərəfini nələr olub onun da deyəcəm ki, bu Azərbaycan xalqı bunu bilməlidir. Deməli, azlıq aksiyası başlanılıb 26 2018-ci ildə quru aclığa başlanılıb. 30 dekabr 2019-cu ildə hüşumu itirdiyim üçün mənə deməli o psixoloji təsir təzyiqlər oldu ki, sən aşlanla yedik və mən o səviyyəyə alçaltmamaq üçün məcbur oldum ki, məcbur olmadım. Mən yenə də prosesləri analiz elədim, çünki məsələ artıq ictimailəşdi. Mənə də bu lazım idi, ictimailəşsin ki, bu haqsızlıq aradan götürülsün. Ondan sonra mən qərara gəldim ki, mən suyu qəbul eləməliyəm ki, 2 mart 2019 tarixinə dək mən ayaq üstə qalmalıyam. Ayaq üstə qalmalıyam. Əgər biz bu mübarizənin nəticəsini görsəydik, necə ki, indi gördük, bunun əks tərəfi olsaydı, yəni 2 mart 2019-cu il tarixdə tam başqa bir hadisələr başlayıb və bu Azərbaycan hökuməti üçün problemlər yarada bilərdi. Ona görə də azlıq aksiyası eləmişəm. Belə deyək də, konkret olaraq mən 2 mart 2019-cu ilə qədər mən yenə də ancaq su ilə sonra, yəni belə deyək, yanvarın ilk ayın 10-una qədər, 7 yanvara qədər mən suyu qəbul edirdim. Sonra artıq irələyiş olduğu üçün, bu işdə irələyiş olduğu üçün artıq başladım yoghurt maye şəklində. Maye şəklində qəbul edilməyə bu süd idi və s. Əlbəttə ki, hökumət yönlü mətbuat da yazırdı ki, bəs mehman qida qəbul edir. Azərbaycan hökumətinin nümayəndəsiləri də açıq-aydın bəyan edirdi ki, mehman qida qəbul edir. Hamı başa düşməliydi ki, onu əsas prinsipal məsələ odur ki, hamı başa düşməliydi ki, mənim həbsanadan dediyim sözlərin cavabdehləri 2 şəxs idi. Bu vəkillərim idi, bir də qardaşım. Əgər onlar, əgər nəsə baş versəydi, bunlar yəni söz çatdıracaqdı. Azərbaycan hökuməti əgər bu elə hesab eləyirsə, Mehman Hüseynovun süd içməyi və ya yoğurtu maya şəkilində içməyi qida qəbulu kimi hesab eləyirsə, bunda qoy belə də qəbul eləsinlər də. Yəni, biz onlarla, yəni onlar bizə sübut eləyirlər ki, qatıq qarar əhdədir. Biz də indi demək həmin anında sübut eləməkdir ki, budur. Və əgər hansı vətə insanlar hesab eləyirsə, süd qəbul eləmək qida sayılırsa, qoy hesab eləsinlər. Amma mən zaten mənim vicdanıma onu dərk edir ki, mənim bilirəm ki, mənə görə çöldə aclıq eləyənlər var və mən heç vaxt onların belə deyək də gözləntilərini doğrultmayacaq bir adımdan atmazdım. Mən aclığımı davam edirdim. Əgər hökumət hesab edirsə süd, yoğurt qəbul eləmək, qida çox olay elə hesab edəsində. Amma mənim tələbim var, mənim deməli
tələbim var, mənim mübarizəm davam edir və mübarizənin nəticəsini gözləməliyik və bunu suallar verək. Bir dəqiqə sualım var. Qısa. Prezidentin müraciət. Azərbaycan Respublikasının prezidentinə müraciət. Əlbəttə ki, hamı yəqin düşünür ki, mən indi onun boynunu atacam ki, Mehman Hüseynov bunu eləməyib, mənim adından eləyiblər. Xeyr, bugün mən açıqaydın bildirəm ki, o müraciəti mən yazmışam. Əlbəttə ki, imzalamışam. O müraciəti mən imzalamışam. Əlbəttə ki, hansısa şərtləri irəli sürə-sürə. Çünki müraciətdə elə bir məqam var idi ki, yəni orada bildirmişim, hadisə baş verib, amma bəlkə bu hadisəni barışıqla eləyək. Lakin mən o Azərbaycan hökumətinin nümayəndələrinə demişdim ki, bu məsələ mənim üçün nəinki mənim üçün, digər siyasi məhbuslar üçün də, Azərbaycan xalqı üçün də prinsipialdır. Burada ondan söhbət ondan gəlir ki, mən bu hadisənin iştirakçısı olmamışam. Mən Əli Abdalov adlı vətəndaşı vurmamışam. Mən bu məqamda haqsızlıq mənə qarşı olunur. Əgər və mən bildirmişəm ki, bu instansiyalardır, kimdir bu, Azərbaycan Respublikası prezidenti ola bilər və s. və digər. Bu hamıya çatmalı idi ki, Mehman Hüseynova qarşı haqsızlıq olunub və Mehman Hüseynova qarşı əgər haqsızlıq olunub, bu aradan götürülməlidir. Və əgər bu aradan götürülmə o pilləsi, belə deyək də, əgər Azərbaycan Respublikasında bu bir şəxs onu həll edə bilirsə, o da bilsin, o da öz mövqeyini bildirsin ki, bu artıq mənim, yəni tək Mehman Hüseynov yoxdur, bu sabah başqasının da başına gələ bilərdi, ona görə də. O şərt o idi ki, mənə bildirmişlər ki, müraciət belə olacaqdı ki, olub hadisə, amma mən istəyirəm ki, peşmanam və barışıq olsun. Amma mən müraciətdə şərtini irəli sürdüm ki, xeyr, belə bir şey olmayacaq. Mənim dediyim əgər söz prezidentə çatmalıdırsa, düzü çatmalıdır. Necə ki, Azərbaycan xalqına o çatmalıdırsa və çatır. Düz oydu ki, bu hadisə başlayıb, mən həmin hadisədə iştirak eləməmişəm, mən Əli Abdalov vurmamışam, mənə qarşı haqsızlıq olunub. Əgər bu məsələni prezident İlham Əliyev öz səlahiyyətlərindən istifadə edib bunu qarşısına ala bilərsə, qoy alsın. Yəni, mən müraciətdə bildirmişəm ki, mən vurmamışam, mənə qarşı haqsızlıq olunub və bu haqsızlıq aradan götürməlidir. Yəni, bu müraciət belə idi. Qısaca deyəcəm. The question. How long can you continue on the strike? Dostlar, canlı yayımdan ayrılmayın. Qısa çəkir. Videonu like edin, dostlar. Bu, hər kəs görsün. Yes, that's right. I was on a hunger strike. I started it on 26th of December, up until 30th of December when I passed out, and then I was told I would be fed via a tube. However, I continued to have yogurt as well as dairy products, particularly milk. If the government of Azerbaijan thinks that consuming yogurt and milk is enough to consume the food which you need, then let them decide that I actually accepted the food. I think I continued my hunger strike because there were people outside the prison who showed solidarity with me and also continued their hunger strike. Today, I announced clearly that yes, there was an appeal on my behalf to the president of the country. I signed that appeal on certain conditions. And that wasn't done with the purpose to broker a deal with the government. In that appeal, I stated clearly that there wasn't any case that might have led to new accusations against me, that I did not hit Ali Abdalov. And the injustice against me, against Mehman Hüseynov, should end. If president in this country is the only authority to decide whether to pardon the person or not, let him also know what really happened. That's why I submitted and signed that appeal. Mehman, sualım bundan ibarət ki, izah edəsiniz ki, bax bu qeyri-hökumət təşkilatlarının nümayəndələri sizlə görüşdü və sonra bəyanat yayılır. Bu bəyanatla onların görüşü arasında fərqli və oxşar cəhətlər nə idi? İkinci, Avropa İttifaqının daxil olan dövlətləri, nümayəndələri sizlə görüşdü. Bu görüşdə hansı hadisələr baş vermişdi?
hansı məsələlər qaldırılmışdı və mətbuatda çıxanlarla onun arasında fərq var idi. Fuad bəy, bir də bu proseslə bağlı indi məsələlərlə yerdədir, hüquq məsələlər hara gedibdi, Avropa İttifaqının məhkəməsindədir, yoxsa harada, bununla bağlı xahiş edirəm, məhkəmlər danışsın. Yenə də mən, əsas mənsu vacib, Azərbaycan xalqı düzünü bilməlidir. Bəli, mən bilirəm ki, araşdırdım ki, mətbuatda bəziləri qınırdılar ki, niyə hökumət yönlü hüquq müdafiəçiləri mən qəbul eləmişəm. Mən onları qəbul eləmişəm, yaxşı eləmişəm. Niyə? Çünki mən bu